Tanış olun. Bu bizim evimizdi. Anamın gelin köştüğü, atamın toy ettiği. Bizimse uşak dünyamızın yenilmez kalası. Həyəti səsküylü, qonaq qaralı, xoşbəxtlik qoxuyan evimiz. Müharibənin şah əsəridir bu şəkil. Sizcə də elə deyilmi? Hələ divarlar yıxılmayıb, möhkəm dayanıb. Son gücünü toplayıb, nəfəs alır evimiz. Məğrur olmağa çalışır. Sizi gəzdirməyi çox istərdim otaqlarımızda, baxçamızda, amma tapa bilmirəm pilləkənlərin yerini. Ayağımı hansı daşın üstə qoysam canı yanmaz. Əllərimi toxundursam çox mu sızıldıyar divarlarımız? Qapımız hardadır bəs? Qapımız hardadır bəs? Dayan, dayan diqqətlə baxım. Boş çərçivədən başqa heç nə görmürəm. Anamın göz yaşı axırsınan pəncərələrimizdən. Atamın qollarının ağrısı duyulur uçuq divarlarda. Üzüm çardağımızı görürsünüz. Baxmayın elə quruduğuna. Atam bircə dəfə toxunsa yenə yam yaşıl olardı. Təzədən bar verərdi. Qızıl güllərimiz, qızıl güllərimiz yanıb kül olmasaydı barı. Anamın nəfəsi deysə, təzədən gül açardılar. Hanı yelləncəyimiz, hanı yelləncəyimiz tapa bilmirəm. Oyuncaqlarımız, kitablarımız kimi məhv oldu o da. Dağdağan bulağı, suyu axır mı görən? Of, sığmadı qollarıma evimiz. Möhkəm möhkəm qucaqlaya bilseydim. Lay lay deseydim. Mən evimizə son dəfə baxa bilmədim. Sağollaşmadım. Öpmədim daşlarından. Torpaq da götürmədim bir ovuc həyətimizdə. Savaşlarda təkcə insanlar ölmür. Torpaq da, ev də ölür. Və sən onu nə kəfənə bürüyə bilirsən, nə də dəfn edə bilirsən. Qanıyan yaran kimi bağrında gəzdirirsən. Qapımızı ən son bağlayan atam oldu. Evimizin son halı da yalnız onun gözlərində qaldı. Və beləcə bir qala əsir alındı. İndi evimiz yoxdur. Təkcə bulağımız yerindədir. Bir də dağdağan ağacı. Evimizin açarı da paslandı, gərəksiz oldu artıq. İçə-içə kimsəsiz qalan evlərin açarları kimi. Tanış olun. Tanış olun, bu bizim evimiz idi. Düşmənin əsiri olan minlərlə evdən biri.